Avqustun 7-si saat 20 radələrində paytaxtın Xəzər rayonu Mərdəkan qəsəbəsində 1972-ci il təvəllüdlü Xudaverdiyev Amin Cabbaroğlunun ov tüfəngi ilə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub və Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, cinayət əməlini törətməkdə şübhəli bilinən 1993-cü il təvəllüdlü Abdullazadə Ruhullah Cavanşir oğlu polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə saxlanılıb. İlkin məlumata görə hadisə şəxsi münasibətlər zəminində baş verib. Hadisə burada, məhz durduğumuz yerdə baş verib və gördüyünüz kimi bu hissədə açılan atəş bu hissəni, belə deyək, bu oturmaq üçün düzəldilən bu yeri deşib bu cür və qarşı tərəfdən də çıxıb. Eyni zamanda burada da güllə izi var və bizim şahidlərdən aldığımız şifahi məlumata görə bu hissə isə aralarında yaranan mübahisə vaxtı yumruqla, belə deyək, bu hala salınıb və bir daha təkrar eləmək istəyirəm ki, bu hissədə məhz burada açılan atəşin, yəni güllə yerləri görünür. Təxminən ilkin məlumata, bizdə olan məlumata görə təxminən 5 güllə atılıb. Bu ərazi açılan atəşdən zərər görən hissədir. Yəni çöldən içəriyə doğru, az öncə bizim göstərdiyimiz kimi çöldən içəri atəş açılıb və ard-arda 5 güllə atılıbdır və bu digər güllənin yeridir, açılan atəşin yeridir və burada bu hissə isə aralarında mübahisə yaranan zaman yumruqla vurulub. İlkin olaraq şahidlərdən aldığımız məlumatlar bunlardır və burada da gördüyünüz kimi dağıntı var, xırda dağıntılar var. Hadisənin, belə deyim, hadisədən sonra qalıqlardır, detallardır bunlar. Çox yaxından biz bu hissələri göstərə bilmirik, çünki burada hadisədən sonra qan izləri və s. var. Hadisənin təbii ki, baş vermiş hadisənin, belə deyək, izləri. Faktla bağlı Xəzər rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Ruhullah Abdullazadə iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam edir.